Məlumdur ki, Baku Press Milli İnformasiya Agentliyində vətəndaş millət vəkili Adil Əliyevin onun torpağının zəbt etməsi ilə bağlı müraciətini işıqlandırdığımız üçün millət vəkili Adil Əliyev jurnalist və agentliyin rəhbəri Şəfəq Ağacan barəsində Sumqayıt Şəhər Məhkəməsində xüsusi ittiham qaydasında 147.1, 147.2, 148-ci maddələri əsas tutaraq cinayət işi qaldırması barəsində iddia irəli sürmüşdü. Artıq neçə müddətdir ki, Sumqayıt Şəhər Məhkəməsində hakim Fikrət Əliyevin sədirliyi ilə məhkəmə prosesi gedirdi. Bugün 28 yanvar 2019-cu ildə hakim Fikrət Əliyevin sədirliyi ilə keçən məhkəmədə Şəfəq Ağacan haqqında qaldırılan iddiaya məhkəmə hökmü ilə bəraət verildi. Millət vəkili Adil Əliyevin vəkili əsassız şəkildə jurnalistə böhtan ataraq onun barəsində cəza tələb edirdi. Buna baxmayaraq, hakim Fikrət Əliyev onların iddiasını məhkəmə araşdırmasında əsassız olduğunu sübutə yetirərək ədalətli qərar verdi. Məhkəmədən sonra Adil Əliyevin vəkili və qaynanası Qətibə Abdullayevanın nümayəndəsi qəfil yoxa çıxdılar. Bir sözlə, qaçıb gizləndilər. Sonra onları tapıb açıqlama istədikdə, əvvəl Qətibə Abdullayevanın nümayəndəsi güya ki, telefonla danışan kimi özünü göstərdi. Adil Əliyevin vəkili isə qaçıb gizləndi, qapını üzümüzə çırptı, çəkiliş apardığımız kameranı əli ilə itəliyib yerə çırptı. Axı, niyə haqsız iş görürsünüz ki, kameradan gizlənəsiniz? Buradan vəkillər kollegiyasının sədrinə müraciət edirəm. Bu cür vəkillər haqqında ciddi tədbir görülsün. Etikadan kənar hərəkət kollegiyanın vəkili üçün yol verilməzdir. Kameramızı yerə vurub çırpandan sonra utanmaz-utanmaz otaqdan çıxıb, güya ki, heç nə olmamış kimi digər Qətibə Abdullayevanın nümayəndəsinə qoşulub, bir-birinə nələrsə deyə-deyə yola düzəldilər. Mənə maraqlı gəldi, bunlar görəsən etdikləri əməldən, törətdikləri əməldən utanırlarmı? Bunlar özlərinə necə vəkil deyib millət arasına çıxırlar? Kimliyindən asılı olmayaraq, əgər xalqımın nümayəndəsinin haqsız olaraq hüququnu pozarlarsa, bir jurnalist olaraq mən daima xalqımın və haqqın yanındayam. Haqq nazilər üzülməz.